Salam hər vaxtınız xeyir, gözəl pastevi izləyicilər. Mən Maksud Mahmudov həmişə kimisin qarşınızdayam. Hə, izləyicilər, inşallah eşitdiyimizə görə ayın 8-dən 15-dən Azərbaycanda bütün məktəblər, təhsil ocaqları, bir çox obyektlər, yaşı obyektləri öz fəaliyyətinə başlayacaq. Çox gözəl. Çoxdan bəri gözlədiyimiz an gəlib çatdı. Amma ortaya bir sual çıxır. Bu Nazirlər Kabinetinin yanında operativ qərərgah. Heç qərərgah yox, əvvəl o qərərgahdan danışın. Bu necə olur? Daha ki, pandemiya dövründə hamı gördü nə hoqqalardan çıxdı bu məmurlar. Elə Sersan Ramiz Mehdiyevdən tutmuş nəvəsində toy elədi, məktəb direktoru özünə arayı zeyn elədi, bir çox obyektlər patpolini işlədi, koronavirus yayılmadı. Nətər bu olur? Bir ildən çoxdur məscidlərimiz bağlıdır. Ziyarətgahlarımız bağlıdır. Bizim Səlman dövləti yaxı. Məscidində əzan olmayan, məscidi bağlı olan dövlətin əlbəttə ki, ruhsu bərəkət olmaz. Əlbəttə ki, o dövlətdə benzin də bahalaşar, su da bahalaşar, bu insaba çörəyin çəkisidir. Qiyməti də qalxar, çəkisi azalar, qiyməti də qalxar. Hansı ruzu bərəkətdən biz danışırıq? Hə, operativ qərərgah. Minbərləri söküb yerinə qoyan, əzan səslərini, məscidlərdə əzan səslərinə icazə verməyən. Budur müsəlman dövləti. Yenə deyim, Maksud Mahmudov təxribat yönümlü danışır. Biz hansı Yenə deyirəm, ruzdan, bərəkətdən danışırıq. Hara gedirik biz, hə? Operativ qərərgah, Nazirlər Kabinetinin yanında. Hikmət Acıyev, onların içində bəlkə deyərdim ki, Prezident Administrasiyasında sənin kimi bir-iki adam var, sən də susursan. Müsəlmanların məcid ömrü boyu ibadətgah yeri olub. Hamımız dara düşəndə. Hamımız Allah əlimizi götürüb, Allaha yalvarırıq, namazımızı qılırıq. Niyə görə qoymursunuz? Məscidlər niyə bağlı olmalıdır? Hə, bağışda ya. Polis rəisləri, kim ki gedir məsciddə namaz qılır, tutub aparırdı. Gördük bunun hamısını. Niyə? Çünki tərbiyə, qeyrət, namus ocağıdır məsciddə. Hə, bizim dövlətin bu məmurlara tərbiyə, qeyrət, namus lazım deyil. Çünki nənəsi erməni olan, arvadı erməni olan, erməniyə qulluq eləyən, xristiyana qulluq eləyən, rus meyli olan bizim məmurlar birindən, ikisindən uzaq. Onlar istəməzlər axı bizdə abır həya, onlar istəməzlər axı bizim müsəlmançılığımızda, yenə deyirəm, böyüyə, kiçiyə, qadına, anaya, bacıya hörmət, əsil müsəlmançılığımızda bu, biz belə görüb götürmüşük. İstəməzlər axı ona görə məscidlərin qapısı bağlıdır. Niyə bununla danışmırsınız? Ayva məscidlərin axundu və Qafqaz müsəlmanları idarəsinin şeyxi, adı Allahlandır, qurban olum Allah sözündən Allahı götürdü. Ay, oğra şükür Paşazadə, bu boyda şəhidlər verildi, bu boyda 3000-dən çox Azərbaycan 2-ci ermənilərlə Qarabağ savaşında bu boyda cavanlar dünyasını dəyişdi. Çıxıb bir dənə, başsağlığı vermədin. Barmağı uzu qatdığım, bəlkə mən Maksud Mahmudov yalan deyirəm. Bu şeytan şükür şərəfsiz. Kimin bu şəhid olanlarının üzünə gəldi? İstəyir generalından tutmuş adı bir əskərinə kimi. Hansının evinə gəldi? Hansının bir üzründə, dəfinində iştirak elədi? Heç birində. Şeytan şükür. Sən gərək bu operativ qərərgah var ya Nazirlər Kabinetində. Birinci gedib orada deməlisən ki, məscidləri bağlamayın. Ömrü boyu məscidlərdə pandemiyadır, nədir infeksiya ola bilməz. Müharibə dövründə hamı bilir, bəlkə yaşlılar bilərlər. Müharibə dövründə o vəba var idi, basmışdı ya, məscidlər açıq olub. Halbuki gündə minlərlə adamlar qırılırdı. Məscidlər açıq olub. Nə oldu? Bir də bizə qalıb.
Əki İranda, ən birinci bu pandemiya deyirlər İranda oldu. Bir dənə məscidi bağlanmadı. Türkiyədə oldu. Bir dənə məscidi bağlanmadı. Ne oldu? Yani Azərbaycana aiddir. Şeytan şükür. Bu nətər olur? Nəzir Quturanov pandemiyanın aidiyyatı yoxdur. Hamısı sənə gedir. Bu necə olur da bir dənə amma sırf Azərbaycanda olmaz. Xəstəliyin mənbəyi məscidlərdən gedir. Hacı Şahin. Bir-birimizi zavodçunu tanıyırıq. Niyə dinmirsən? Niyə ağız və su alırsan? Eləcə də mən sənə başa düşürməyim. Əgər Qafqaz Müsəlmanları İdarəsinin böyüyü oğra şükür olandan sonra sən kimsən axı? Hə? Niyə ağzınıza su almışsınız? Mən ayırmıram. Bu dinə qulluq edir, bu dinə qulluq edir. Allahın evidir. Bizim başımıza bu bombalar töküləndə göydən müharibədə bu şərəfsizlər Gəncəni, Bərdəni, Tərtəri, Bakıya atlar bomba atanda hamımız ay Allah nə olan əlimizi göyə qaldırırdı. Nə tez yadımızdan çıxdı operativ qərargah. Oğra şükür, nə tez yadından çıxdı ha? İndiyənə kimi səsi çıxmır, qalmışsan ya qalmamışsan, elə bil ikinci Nəcməddin Sadıqovsan, səsin çıxmır. Məscidlər niyə bağlı olmalıdır? Ha? Ya bəlkə bunu da deyir İlham Əliyev Ağat doğulan. Mən hoş ona deyim Ağat doğulan. O qoymursa hansı məzhəbə qulluq edir İlham Əliyev? Hansı dinə qulluq edir? Amma mən deyərdim ki İlham Əliyev din işlərinə qatışmır. Bunu şəxsən şeyx Oğra Şükür Paşazadə. Bunu sən Nazirlər Kabinetinə operativ qərargaha deməlisən. Demərsən axı. Qardaşım biri oturub özü üçün Lənkəran zonasında bütün port onundur. Qudaların bu Hacı Mazandı nədir? Hamı masallı camaatı buradan qoy düşün Maksud Mahmudov səhv deyir. Vaxtıykən Hacı Mazan Kamaz şoförü neynə məşğul olub? Yenə qoy masallı camaatı düşün. Ha? Allah şükür. Bu dəli kür də var he. Orada yığışırlar he bu. Yaxşı mollalardan uzaq bu. Oğraş mollalar olur he. Yalandan gəldi oxuyurlar ha. Hərəmxana. Ha sən. Başın brilyantın bir yerindən qalxır ki bir baxasan ki Azərbaycanda nələr baş verir. Sənin başın ancaq brilyant Dadaşovun iki ayağının arasında ola bilər. Oğra şükür. Məscidləri aç ginən, əzan bizim Azərbaycan Respublikasından hər yanından, hər səhər, günorta, axşam camilərdən, məscidlərdən əzanın səsi gəlməlidir. Niyə qoymursan? Hə, şeytan şükür, olmaz olmaz pandemiyadır, xəstəlikdir, yayıla bilər. Düz danışmır, Maksud Mahmudov. Ramiz Mehdiyevin elədiyi toyda, o məktəb direktorunun elədiyi toyda, sizlərin gecə klublarında, sizlərin bu patbolni saunalarında, sizlərin bu otellərində, məmurların otellərində orada pandemiya yoxdur. Ağız ağıza dayanır sizə, maç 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 maç. Otellərdə zaten. Orada həmin otellərdə pandemiya yoxdur. Gigiyena yerindədir. Şərəfsiz köpək uşağı açın məscidləri camaat gedib hər cümə, hər gün namazlarını qılsınlar. Bəsdirin hər şeyimizi əlimizdən aldınız. Ona görə Azərbaycan bu gündədir. Ona görə biz çökürük. Ona görə bizdə nə haqq, nə ədalət yoxdur. Çünki biz get-gedə dinimizi itiririk. Bir şey ki, o günləri mən çıxıb elədim. Baş prokurorun Karalov kimi şərəfsizdə sektalara, məscidlərə qulluq eləyirlər. Sizə daha nədən danışaq? Hansınızın bir düz əməlindən danışaq ki, siz bugünkü gün, siz şərəfsiz köpək uşağı məmurlar, siz beqeyrət köpək uşağı məmurlar, siz alçaq uşağı məmurlar. Hansınızın bir düz əməlindən danışaq? Bir dənə dinimiz qalıb, halal dinimiz qalıb. Bir dənə ki, qurban olum ay Allah, heç olmasa oranı çirkləndirməyin. Bayırtık bayrağlarını, Azərbaycan bayrağlarını saldı. Camaat dinmədi, biraz səs-küy elədi. Şəhidlərin şəkillərini yol qırağından indi qoyurlar da 5 gün, 10 gün.
başladınız göstəriş verməyə saldınız, cəmaat dinmədi. Az qala gedək Yerevanı alaq bu 44 gün döyüşlərdə qabağını aldınız, cəmaat yenə dinmədi. Ada heç olmasa qoyun əzanımız Azərbaycanın üstündən əskik olmasın. Ada qoyun məscidlərimiz açıq olsun. Heç olmasa bu kasıb cəmaat gedib məsciddə bir Allahla ünsiyyətdə olsun, dualarını eləsin, heç olmasa bir loxma çörəklər olsun. Qapadın, qoyun içəri, məscid bağlı, yaşı obyektləri bağlı, hər şey bağlı. Bunu eləmək də odur ki, siz müsəlmançılığın qabağını kəsmək istəyirsiniz, şərəfsiz bu operativ qərargah və yaxud göstəriş verən məmurlar. Çünki sizin qanınız hamısı erməni qanıdır. Bir şey ki, döyüşçü, qərargah rəisimiz Nəcməddin Sadıqov navodka verib bizim əsil müsəlman balaları şəhid ən yuxarı zirvədir. Bir gün isə nə qədər adam qırdırdı ya. Siz nə qanırsınız məscid nədir? Siz nə qanırsınız əzan nədir? Siz nə qanırsınız Quran nədir? Yenə Maqsud Mahmudov səhv danışırlar. Tüpürüm sizin mənliyinizə, tüpürüm sizin qeyrətinizə ki, yeganə təmiz Allahla aramızda olan yer Quranımız, namazımız, məscidimizdir. Onun da qapılarını bağlamışsınız şərəfsiz köpək uşağı. Sağ olun əzizlər.